hörmətli iqtisadi izləyiciləri, bu gün ölkə gündəmi ilə bağlı məsələləri müzakirə edəcəyik. Studiyamızın qonağı hərbi ekspert Ehtiyat olan polkovnik Şair Ramaldanovdur. Sən polkovnik, xoş gəlmişsiniz. Xoş gününüzə gəlir. Sən polkovnik, artıq ayın 15-dən sonra ölkə gündəmində əsas bir məsələ var. O da ki, cənab prezidentin Xocalıda, Xocavənddə, Sərsəngdə, Səkinə su anbarında və Xankəndidə Azərbaycan üçrəngli bayrağını uzatmağı. Bəlkə də 5 il, 10 il qabaq çoxumuz bəlkə də inanmırdı, bəlkə də yuxu kimi gəlirdi. Hətta biz 44 günlük vətən müharibəsindən sonra da bu sualları verən olurdu bəzən. Biz də qarşılaşırdı ki, bəs Xankəndi nə oldu? Nəhayət buna da son nöqtə qoyuldu və Xankəndi də bayrağını uzaldıldı. Bununla bağlı fikirlərinizi bilmək istəyirəm. Evet, çox sağ olun. Mən deyərdim ki, ayın 15-i zəfərə bərabər bir gündür. Yəni artıq son məntəqələr, yaşayış məntəqələri, o cümlədən də, xüsusən də Xan kəndində Azərbaycanın müzəffər Ali Başkomandanı, cənab Prezident İlham Əliyev Azərbaycan bayrağını qaldırdı. O hissləri biz sözlə deyəsi deyil. O ki qaldı, inanırdıq mı 10-15 ildə bundan əvvəl? Bəli, inanırdıq. Sadəcə məqamı gözləyirdik. Və bu inan birinci növbədə yenə də dövlət rəhbərindən, bizim liderimizdən gəlirdi. Çünki bütün kürsülərdə, bütün tədbirlərdə, bütün müsahibələrdə orada qırmızı xətlə bir fikir gedirdi ki, biz o torpaqlara qayıdacağıq, biz o torpaqları azad edəcəyik. Və elə də oldu. Və cənab prezident də öz nitqində, çıxışında deyirdi ki, mən bilirdim ki, belə də olacaq. Və verən bütün vədlərimi mən seçicilər qarşısında, xalqımın qarşısında yerinə yetirdim. Və onun dediyi nə zaman, necə, nə edəcəyimi mən bilirəm. Və doğrudan bir daha təsdiqini tapdı. Bəli, bir daha biz onun təsdiqini gördük. Çünki vətən müharibəsindən sonra, yəni biz artıq Xan kəndinə belə deyək, səbirsizliklə gözləyirdik. Artıq səbirimiz də tükənirdi. Ancaq ki, deməli, gedən proseslər, cənab prezidentin apardığı xaricdə çox böyük siyasət, liderlik faktoru, mən deyərdim ki, onun liderlik faktoru ancaq Azərbaycan daxilində yox. O artıq, belə deyək, beynəlxalq, belə deyək, səviyyədə, geosiyasi arenada liderlərdən, tanınmış liderlərdən artıq biridir. Və ona görə də geosiyasi arenada Azərbaycana ola biləcək riskləri minimum endirə bilir və məqamı gözləyir, onu yetişdirir, sonra onu Azərbaycanın qarşıda qoyulan hədəfinə həyata keçirilir və bir günün ərzi, bir sutkanın ərzində Azərbaycan ordusu Ali Başkomandanın qarşısında qoyulan antiterror tədbirləri keçirərək mənə düzdür, o vaxtda ən çox suallar, daha çox verilən suallar nə qədər çəkəcək, neçə gün çəkəcək. İndi hərə bir fikri söyləyirdi. Mənə düşəndə deyirəm, mən tarix deyə bilmirəm, tarix demək istəmirəm. Çünki mən, biz gözləyək bu birinci mərhələnin sonunu. İndi bu saat birinci mərhələdir. Və elə ola bilər ki, Azərbaycanın birinci mərhələdə aparan tədbirlər elə bir təsirli olacaq ki, və qarşı tərəfi ola bilsin ki, artıq obri mərhələlərə ehtiyac qalmayacaq və düzü də doğrusu doğrudan da elə də oldu. Çünki hörmətli Hikmət Hacıyev də səhərsi günü dedi ki, düşmənin 90 mövqeyi ələ keçirildi. 90 mövqeyi bu demək olar ki, artıq çox böyük bir nailiyyətdir Azərbaycan ordusu bir sutkanın ərzində. Ona görə artıq ikinci mərhələyə ehtiyac olmadı və Azərbaycan tədbirdən, antiterror tədbirindən sonra Azərbaycan nə tər bir dövlət olduğunu bir daha bütün dünyaya nümunə oldu.
Azərbaycan ordusu nə tər bir ordusu ordu olduğuna bir daha nümunə oldu. Nə mənada? İndi bu saatda müəyyən bir proseslər gedir, antiterror əməliyyatlar gedir və biz bunu görürük. Yarıxın şərqdə də müəyyən bir proseslər gedir. Ancaq baxın, Cənab Prezidentin qoyduğu tapşırıq da ondan ibarət idi ki, mülkü şəxslər ziyazələr toxunmasın. Mülkü şəxslər kim idi? Belə baxanda erməni millətindən və demək olar ki, Azərbaycana 30 il qan utduran bir millət idi. Ancaq Azərbaycan prezidentinin humanistliyin belə deyək, zənginliyinə baxın ki, Azərbaycan ordusunun qarşısında qoyulan antiterror tədbirlərdə məhz terrorçulara qarşı, əli silahlılara qarşı və çox sayılı video materiallar var. Baxmayaraq ki, onların mövqeləri yaşayış məntəqələrə yaxın idi. Ancaq doğrudan da tədbiri yerinə yetirəndən sonra belə demək olarsa, bir erməninin, mülkü erməninin də bunu boynu qanlamamışdı. Bir ev dağılmadı. Və bir ev dağılmadı. Və bu artıq Azərbaycan ordusunun profesionallığından xəbər verir. Və doğrudan da Cənab Prezident bilir ki, onun verdiyi əmri nə tər veribsə dəqiqliklə yerinə yetiriləcək və bu da hələ oldu. Sonra isə, baxın, ermənilərə çox da deyirdilər, asacaq, kəsəcəyik, belə eləyəcəyik, hələ eləyəcəyik, nə tər biz onları yola salırdı. Yola salanda da hətta deyirdi ki, niyə gedirsiniz, hara gedirsiniz, sizi kim qovur buradan, bəyəm qovan var idi mi? Tibbi təminat bir tərəfdən, Qızıl Aypara cəmiyyəti bir tərəfdən, digər qurumlar bir tərəfdən artıq demək olar ki, qısaca bir zamanda enerji verdik biz ora, işıq verdik biz ora, digər şeyləri həll elədik. Hətta yanğını Azərbaycanın Fövqəladə Hallar Nazirliyi də söndürdü. Yəni bu Azərbaycan xalqının zənginliyindən xəbər verir hər cəhətdən. Və mən deyərdim ki, bəlkə də dünyada elə bir hal tapmarıq ki, buna oxşar olsun. Buna oxşar addımlar atılsın. Doğrudan da 30 il işğal altında olub, bizim daxilimizdə nə qədər kin var, nə qədər bizim o əzəblər və əziyyətlər, Xocalı və digərləri materiallara baxırıq, biz nə tər bizim qaçqınlarımız düşürdü, oradan düşürdü, yola qışda və s. Ancaq bütün bunlara baxmayaraq, xalqın böyüklüyü və liderin o böyüklüyü məhz onun atılan addımlarla hesablanır və Azərbaycan xalqı da və başda Azərbaycan Respublikası Prezidenti bir lider olaraq göstərdi ki, Azərbaycan xalqı nə tər xalqdır. Və bugün artıq baxmayaraq ki, nə qədər erməni pərəst mövqeyi tutsalar da, nə qədər Avropada müəyyən bir o yəni yanaşmalarda gənə də ikinci ikili standartlar və s. istifadə etsələr də, ancaq bilirsiniz, mən sizə nə deyim, yapışmır. Başa düşürsünüz, yapışmağa bir şey yoxdur. Ona görə də mən düşünürəm ki, biz həmişə açıq, həm niyyətimizdə, həm bizim məqsədlərimizdə, bizim maraqlarımızla sülhü qorumaq, sülhü əminamanlığa gətirmək, regionu dirçətmək, bu regionu iqtisadi cəhətdən belə inkişaf etdirmək, yəni bundan belə deyək, hər tərəf qazanacaq. Hər tərəfdən, bəli. Yəni ona görə də mən düşünürəm ki, Azərbaycan xalqının bu addımına, Azərbaycan xalqının bu yanaşmasına mənə elə gəlir ki, hələ ermənilər özləri ola bilsin ki, gələcəkdə özləri qiymət verdilər. Və bəzən mənə bəzən deyəndə ki, bunlar niyə gedirlər? Mən özüm özümə də sual verəndə düşünürəm ki, bunlar bilirsiniz niyə gedirlər. Ona görə ki, onlar düşünürlər ki, üz-üzə gələcək üzü olmayacaq. Bu qədər dağıntılardan sonra daşı-daş üstündə qoymuyurlar, bütün yaşayış məntəqələri bu halda, törətdiyi cinayətlər, belə deyək ki, əli qanlı, bu tarixi axı unutmaq olmaz, bunu istər-istəməz gözlərinin qabağına gəlecek. Mənə bəzən, məndə niyyətsə belə bir təsəvvür yaranırdı ki, onlar bəlkə də, təbii ki, orada həm qorxudanlar da olub, həm müəyyən bir məqsədlər də olub. Ancaq düşünürəm ki, müəyyən bir şəkildə öz hərəkətlərindən belə demək olarsa, istərdim belə olsun, utanıb gedənlər də olub. Can Polkovnik, bu sülhlə bağlı danışdınız. Artıq Ermənistan-Azərbaycan arasında sülh müqaviləsinin imzalanması üçün
Yəni bu Qarabağla bağlı münaqişə məsələsi ki, cənab prezidentin dediyi kimi kitab bağlandı, bitdi bu məsələ. Artıq bir maniyadan qalxdı. Əslində sülh müqaviləsi imzalana bilər. Amma biz nə görürük? Yeni Ermənistan tərəfindən xüsusilə bu Ermənistan baş nazirinin Avropa parlamentində bir neçə gün əvvəl çıxışı var idi. Yenə Azərbaycan əleyhinə, yenə Türkiyənin əleyhinə, etnik təmizləmədən tutulmuş Ermənistan ərazisini görə işğalı, görə ki, biz işğal eləmişik müəyyən əraziləri. Yeni ittihamlar səsləndirir. Yəni, bir konstruktiv mövqe görmürük. Yəni, sülh müqaviləsini imzalamağa hazırlaşan, bu istiqamətdə siyasət həyata keçirən baş nazirin nitqi deyildi bu. Xüsusilə Avropa parlamentində. Yenə, yəni, sülh müqaviləsini imzalamaq istəmirlər bu. Biz sülhdən danışırıq, deyirlər ki, yəni sülhə gətirən də bugün Azərbaycanın dəmir yumruğudur. Sülhə gətirən də Azərbaycan ordusudur. Sülhə bu məqamə, bu buraya kimi gətirən də Azərbaycan Respublika Prezidenti Cənab İlham Əliyevdir və o Paşinyana və Ermənistana mən deyərdim ki, şərait yaradır ki, onlar bu, yəni artıq başqa bir bahanə qalmasın. Bir dənə bu idi səbəb, indi bu səbəbi də biz aradan götürdük. Yəni, əslində biz onlara kömək edirik həm də bir tərəfdən ki, bu problemi yəni artıq özümüz çözürük. Ancaq ki, istəyirmi, istəmirmi? Mən sizə deyim, gəlin biz tarixə baxsaq, yəni son, belə deyək, 30 illik hələ tarixinə. Haçan Ermənistan müstəqillik güya elan edib, ancaq ki, Sovetlər dağılandan sonra haçan müstəqil olub ki? Ya Rusiyanın tapdağı altında, belə deyək, əmrləri yerinə yetirir, ya müəyyən bir qüvvələrin, əmrlərin, indi də bu saat təbii ki, ona o konspekti kim verib? Ona o konspekti Fransaya verib və Fransaya, təbii ki, Fransiyada nə gözləmək olar ki, indi bu saat? Və orada danışı deyilən fikirlər də hiss olunur ki, bu adətən dövlət başçısı öz xalqının fikirlərini beynəlxalq qurumlar qarşısında ifadə eləyir və eləməlidir. Ancaq baxın, görüm, orada bir dənə ifadə olsa da Ermənistan xalqının ürəyindən keçən və niyyətində olan ifadə varmı orada? Yox. Yəni, o ifadələr yenə də müəyyən qüvvələr və siz də düz dediniz, Fransiyanın birinci növbədə onu ona göstərdiyi və verdiyi sifarişdir. Və o gedib orada kürsüdən o sifarişi yerinə yetirib. Və cənab prezident elə belə demədi ki, buradan bura 2 saatlik yol gedə bilməyir, ancaq ki 5-6 saat uçur Grenadaya, indi bu saat uçur belə deyək, Fransaya və s. və ilahi. Yəni, bu onu göstərir ki, onun haqqın yolu birdir. Nə qədər 30 il onlar qaçırdılar, ipə-sapa gəlmirdilər, ancaq Azərbaycan ordusu öz dəmir yumruğu ilə bunu həllədi. 3 il separatçılara müraciət eləyirdi ki, qansız, qadasız, gəlin biz bu məsələni həll eləyik, reintegrasiya prosesinə başlayaq, belədir, hələdir. Neçə müddət bizim ekofəalları saxladılar yolun üstündə, hələ bilirdilər ki, belədir, bu belədir gedəcək. Yəni, hər şeyin bir məqamı, zamanı var. Və 3 ildə yenə də onlara bir bizim məsləhətlərimiz var. Nə oldu sonra? İndi Əli Qandallı gətirdilər onları, yəni indi bu saat, bəli, çay içirlər cənab prezident dediyi kimi, tankları da bizim qənimət parkındadır. Yəni mən demək istəyirəm ki, bunları görməmək olmaz. Niyə indi bu saat bu vəziyyət yaranır? Ona görə ki, istər o separatçılar, istər Ermənistanda olan hakimiyyət, onlar heç biri öz xalqı haqqında, insan, sadə insanları haqqında düşünmürlər. Onlar sadəcə sifarişləri yerinə yetiriblər və öz kürsüləri güdüblər və öz korrupsiya hərəkətləri üçün şərait yaradıblar. Qutardı getdi. Belə olduğu halda əlbəttə xalq qalır bir qırağda və indi bu saat bunlar Əli Qandallı gedirlər başqa bir istiqamətdə. Hələ bunun davamı da olacaq. Bax, o Xaçaturyanın göz yaşı tökməsi, əgər Azərbaycan xalqının onun səbəbkarı olaraq göz yaşını yıxsa, bir dənə xaçatörü, o göz yaşının içində boğular. İndi bu saat bu göz yaşı tökür. Əli silahlı olanda və insanların üstündə öyrənci bir işgəncələr və s. ölmək aparan, onda gərək düşünəydi ki, yəni haqq geç tez özünüzdə. İndi bu sülh müqaviləsi də, bilirsiniz,
Geç tez biz bunu gol çektireceğiz. Mene ele gelir ki hele bu yılın sonuna kimi, yani bizim hedefimiz budur. Ve eğer bunu da Cenab-ı Prezident bazen gizletmir. Eğer hedefimiz buduysa biz bu hedefe de nail olacağız. Hara gidecek? Yaxşı ne inecek indi bu saat? Ne han ne bahane getirecek? Sülhə məcbur etme, böyle bir böyle deyik, iki yanaşma var sülh müqaviləsini bağlar. Biri sivil şekilde bağlayır, biri de ki mecburi altında bağlayır. Olmayacak böyle mecburi altında bağlattıracak, kurtardı getu da olacak. Yeni bir bizim neter diyorlar. Bəli, vəssalam bizim bunun için. Bu sülh müqaviləsinin imzalanmasında esas bundan sonraki bu problemli meselelerden biri de 8 anklavda da bizim kentlerimizde Ermənistan arasında kalan anklavlarımız, o kentlerin qaytarılması meselesi de son günlər Ermənistan mətbuatında da bu məsələ geniş müzakirə olunur. Bəzilər deyir qaytaraq, bəzilər deyir qaytarmayaq, niyə qaytarmalıyıq? Siz bunun perspektivini necə görürsünüz? Bir də bu kontekstdə istəyirdim bu Azərbaycan-Türkiyə hərbi təlimləri keçiriləcək. Artıq onun məşqləri keçirilir. Ermənistan mətbuatından belə bir fikir oxudum ki, bu təlimlərin keçirilməsində məqsəd həmin anklavların güc yolundan Azərbaycan tərəfindən götürülməsini məşqin edirlər. Ora Azərbaycan desant qüvvələri yerləşdiriləcək. Bu necə baxırsınız? Mən çox sağ olun. Mən deyim ki, sizə yenə də gəlin baxaq. Cənab Prezident İlham Əliyev söyləyib. Azərbaycanın bir qarış torpağı da yəni ermənilərdə qalmayacaq. Biz buna doğru da gedəcəyik. İndi o siz deyən məsələlər hər halda iki cür həll oluna bilər. Yəni delimitasiya, demarkasiya məsələsində komissiya tərəfindən baxıla bilər və bura bir belə deyək, dövlətlər arası hansısa bir münasibət bildirilə bilər. Yox, əgər bunlar bu formada, yəni biri var ki, məsələnin həlli yollarını axtarır, biri də var ki, məsələ də həlli yoldan qaçır. Qaçmağa biz onlara qoymayacaq. Qaçandı, qaçırdılar. 3 il qaçdılar Dağlıq Qarabağ İqtisadi rayonunda. Nə edək? Gətirdik, qoyduq, sancdıq bayrağı. İndi də orada, əgər bu boyda ərazini biz bir sutkada həyata keçirtmişiksə, biz onu bizim əlimizdə heç nədir. Sadəcə yenə də Cənab Prezidenti, mən sizə deyim ki, belə bir yanaşması var. Mən hələ xidmət eləyəndə də, yəni o dövrdə də biz bax bunu hiss eləyirdik. Cənab Prezident istəmir yeni şəhid verik. Yeni itkilər olsun. O həmişə çağırış eləyir ki, bunu masa arxasında normal şəkildə, sivil şəkildə həll edək. Güc tətbiqi isə bu ən son bir məqamdır, son bir variantdır. Belə başqa bir variant olmayanda, indi bu da belə. İndi Cənab Prezident belə də deyir, məsləhət eləyir, belə də məsləhət eləyir. Ancaq o sözünü əvvəlcədən deyib, bizim bir qarış torpaq da onlarda qalmayacaq. Ona görə sadəcə bu məsələnin həlli yolu hansı olacaqsa, o seçim bundadır. Ancaq o həll olunacaq deyə heç kimdə şübhə olmalı deyil və məndən soruşursunuz, məndə ümumiyyətlə şübhə yoxdur. Bəs bu təlimləri necə gəndirir iki qardaş dövlət arasında? Bilirsiniz, Türkiyə, Azərbaycan, bilirsiniz ki, Şuşa bəyannaməsi var. Artıq Türkiyədə gedən təlimlər Azərbaycan hərbiçilərsiz, Azərbaycanda gedən təlimlər Türkiyə hərbiçilərsiz təsəvvür etməyə çətindir. Bu belə də olmalıdır. Birincisi, biz Türkiyə modelini modelinə keçirik və bundan bağlı Ali Başkomandan bizə tapşırıq qoyur və bu istiqamətə çox böyük işlər gedir. Təbii ki, o modeldə gələcəkdə Azərbaycan-Türkiyə marağında, Türkiyə-Azərbaycan marağında birgə hansıdırsa belə deyək ki, təhlükəsizlik tədbirlərində iştirak etmək üçün əlbəttə bunlar bir yerdə təlimlər keçməlidirlər. Və əgər Azərbaycanda o təlim keçirsə, təbii ki, Türkiyənin nümayəndələri orada olmalıdırlar. Türkiyədə keçirsə, təbii ki, Azərbaycanın nümayəndələri orada olacaqlar. Mən indi bu saat mən çətinlik çəkirəm, əgər hansıdırsa doğrudan da mən miqyasından asılı olmayan olaraq, yəni böyük təlimlər əlbəttə biz Türkiyə qardaş ölkə ilə birgə keçiririk və siz də deyən 2023-cü ildə Cümhuriyyətinin 100 illiyi ilə bağlı. Yəni bu təlimin də keçirilməsi bu çox belə həm tarix cəhətdən baxsaq çox belə yəni buna
olan ciddi hazırlığı da biz şimdi bu suikast gördük. Azerbaycan ordusunda iştirak eden heyet çok güclü indi. Hazırlık tedbirleri artık sona gelir. Ve ben düşünürüm ki bu təlimler zamanı da bilirsiniz adeten birgə faaliyet, müşterek hareket, yani alaqalandırma meseleleri, Azerbaycan ordusunun bölmeleriyle birgə Türkiye bölmeleri hedeflere nail olması, yani hedefleri birgə dəf edilmesi, bunlar elbette yani məqsədlər bundandır. Her bir təlimin karşısında məqsədlər koyulur ve ben düşünürüm ki bu məqsədlere de iki kardeş ülkenin ordunun nümayəndələri karşıda koyulan bütün məqsədlere yüksek seviyede hayata geçirecekler ve nail olacaklar. Peşəkar hərbisi kimi adətən bu təlimlerin pərdə arxası da olur da, yani siz bunu daha yaxşı bilirsiniz. Bu təlimin pərdə arxası nədir? Yani bu regionla bağlı hansısa belə deyim, qara planlar quranlara, dairələrə mesaj da mı bu? Elə qəbul edə bilərik mi? Bilirsiniz, mən deyərdim ki, Azərbaycanın və Türkiyənin bu regionda, indi belə biz baxsaq, heç pərdə arxası heç nə yoxdur. Azərbaycan və Türkiyə öz məqsədlərini, öz niyyətlərini burada çox açıq aydın qoyurlar. Qarşıda müəyyən bir məsələlər var. Qarşıda, hələ o belə deyik, bu regionda sabitliyi və sülhü qorumaq üçün atılmalı addımlar var və Türkiyədə, Azərbaycanda bununla bağlı öz fikirləri aydın bildirirlər və əgər pərdə arxası deyirsiniz ki, elə pərdənin axarı arxası da odur. Yəni, əlbəttə, yəni bütün burada səylər bugün bu regionda sülhün bərqərar edilməsi, sülhün qorulması, sülhün dayanıqlığının təmin edilməsi və bu regionun gələcəkdə böyük projelərə şərait yaratması, çünki o böyük projelərin həyata keçirtmək üçün təbii ki, burada belə deyək, sabitlik olmalıdır və bunun üçün mühit yaranmalıdır və bu mühiti də bugün Azərbaycan və Türkiyə birgə yaradır və bu iki qardaş ölkənin bu regionda belə deyək, xoş niyyəti qədər mən deməzdim ki, başqa hansısa ölkələrin xoş niyyəti var. Ona görə bu cəhətdən də Azərbaycan və Türkiyənin bu birgə qardaşlığı, orduların birgə gücləndirilməsi və gücü məhz buna yönəlib və mən düşünürəm ki, belə olduğu halda qarşıda qoyulan bütün hədəflərimiz, o cümlədən də Zəngəzur dəhlizi, o cümlədən də siz deyən anklavlar, o cümlədən də sülh müqaviləsi. Mən düşünürəm ki, yaxın zamanlarda, yəni ilin sonuna kimi, hər halda bu məsələ ilə bağlı praktiki hansısa nəticələr əldə edəcəyik. Təşəkkür edirəm maraqlı söhbətiniz, polkovnik. Belə, bugünkü reportajımızda da ehtiyatda olan polkovnik cənab Şahin Rəhmaldovun fikrindən tamamlayaq ki, Azərbaycan bütün hədəflərinə bir-bir nail olacaq. Sağ olun, iki saniyə izləməyə davam edin.